Yetişmiş bir gənclik var bu gün ortada. Biz baxırıq ki, bunların həyat tərzi başqadır, dəyərləri başqadır. Min illərdir formalaşmış dəyərləri bunlar qəbul eləmirlər. Müasirlik adı altında Qərbdən, Avropadan gələn dəyərlərə üstünlük verirlər. Təbii ki, ailədə artıq maddi dəyərlərə üstünlük verirlər. Məsələn, ustaq ki, ailə daxilində kimin daha yaxşı bahalı paltar alıb geyinməsi, baxılmayan əşyaları, digər qonşular, qohumlar daha yaxşı evlərdə yaşayır, evin remontundan tutmuş başqa əşyaları bəyənmirlər. Yəni bu təbliğ olunur insanlara ki, televiziyada, reklamlarda ki, normal insan belə yaşamalıdır. Artıq yəni sadə evdə yaşayan insan normal kimi qəbul olunmur. Ətraf da ona elə baxır. Amma ağıllı insanlar deyək ki, ailədə normal tərbiyə almış, dünya görüşü olan, mənəvi dəyərlərə malik insanlar başa düşür ki, maddi dəyərlərlə heç bir deyək ki, insani xüsusiyyətlər əldə eləmək olmaz və gələcəkdə də yaranan problemləri həll eləmək olmaz. Bu gün ailə maddi cəhətdən təmin olunmuş vəziyyətdə ola bilər, xoşbəxt görünə bilər. Amma sabah o maddi problemlərə düşsə, artıq bunu oradan çıxardacaq mənəvi dəyər yoxdur. Çünki bu belə formalaşıb, bu maddi zənginlik üzərində form, həyata belə baxıb, belə yaşayıb, belə form. İndi bu sahədə insan kimi yaşaya bilməyəcək. Nəticədə ailədə narazılıq yaranır, bir-birini başa düşməməzlik yaranır, güzəştə getməmək yaranır və bu da sirayət eləyir, gətirir, boşanmalara çıxardır. Boşanmalarda birisiz artıq dünya lideriyik. Haradasa mən elə hesab edirəm ki, ilk üçlükdəyik. İlk üçlükdəyik. Bu faciəvi, faciədir sözü də burada biraz yumuşaqdır. Dəhşətli bir vəziyyətdir. Yəni 40%-a yaxınlaşıb ailənin üstü. Faktik olaraq biz ailənin üstümüzü dağıtdıq. Və biz min illərdir xalqımızın ötürə-ötürə gətirdiyi dəyərləri biz növbəti nəsilə ötürə bilmədik və biz cinayətkar nəsilik. Konkret şəkildə bugünkü nəsil, orta yaşlı nəsil cinayətkar nəsildir. Biz öz mədəniyyətimizi, milli mədəniyyətimizi, ailə dəyərlərimizi, deyək ki, digər bütün mənəvi dəyərlərimizi özümüzdən sonraki nəsilə verə bilmədik, ötürə bilmədik. Bizim əvəzimizə, bizim gəncliyi xarici rejissorlar tərbiyə elədi. Serial rejissorları, kino rejissorları, kompüter oyunları, psixoloqlar, dırnaqarası psixoloqlardan söhbət gedir təbii. Bunlar formalaşdırdı. Biz itirdik. Bu nəsillər arası əlaqə var. Min illərdir ötürülə-ötürülə gəlmişdi. Bizdə qırıldı. Qırılma bizim nəsildədir, bizim nöqtədədir. Mən də özümü o nəsildən hesab edirəm və təəssüf edirəm ki, mən bu nəsildənim.